Salam. Salam. Özünüzü təqdim edin. Əlizadə Fidan, Vasif qızı, 4-cü kurs tələbəsi. Əzim Əzimzadə adına kollecdə təhsil alıram. Fidan xanım, bugün burada nə tədbirdir belə Rəssamlıq Akademiyasında? Ümumiyyətlə, Xocalı faciəsi ilə bağlı, nəsildən nəsilə ötürməklə bağlı Xocalı faciəsini yad edirik hal-hazırda. Yəni, biz istəməzdik ki, həqiqətən bu faciə unudulsun. Buradakı əsərlər, kimin əsərlər? Burada sərgilənən əsərlər həqiqətən öz qrup yoldaşlarım. Fərq etməz, yəni 3-cü kurs olsun, 2-ci kurs, 4-cü kurs fərq etməz. Müxtəlif fakültələrdən ixtisas alan tələbələrdir. Özüm də tələbə olmaqla baxmayaraq, yəni bu tələbələrlə birlikdə sərgidə nümayiş etdiririk öz əsərlərimizi. Neçə rəssam iştirak edir? Hal-hazırda 80-dən çox rəssam iştirak eləyir. Hal-hazırda 80-dən çox əsərlər də qoyulub. Ola bilər ki, hərəsində 1, 2, 3, 4 əsərlər nümayiş olunur. Fidan xanım, bizim jurnal tanış olan jurnal adlanır. Özünüz haqqında məlumat versəniz çox gözəl olar. Sözün açığı, özüm Bakıxanovlar nəslindənəm. Özüm fəlsəfi fikirlərlə həqiqətən insanlar ətrafında bəzi marağa səbəb olmuşam. Demək olar ki, daha düşüncəli tərzdə, ümumiyyətlə fəlsəfi fikirləri olan bir insan kimi tanınmaqdayam. Bəlkə də bu, bizim genimizə bağlı bir şeydir. Bilirsiniz ki, Apaskulağa Bakıxanov həqiqətən də zadəgən, fəlsəfi zədəgən olaraq bu cərəyanın banisi kimi, bəlkə də bu genlə bağlı bir şeydir ki, məndə özünü göstərir. Buna güvənirəm sadəcə. Yəni, ola bilərdi ki, mən belə bir tipdə və yaxud duyğuların tərənnümü ilə bağlı əsərlər, tablolar çəkirəm. Bugün sərgilənən əsərimiz haqqında danışa bilərsiniz? Bəli, əlbəttə. Bir-iki söz. Bəli, bəli. Deməli, hal-hazırda mən bugünkü sərgimizdə Xocalı faciəsi ilə bağlı əsər nümayiş elətdirirəm. Bu əsərdə iki mövzunun bir tablo üzərində yerləşdirmişəm. Demək, bu tablo yenə də fəlsəfi bir mövzudadır. Fəlsəfi bir fikirləri burada nümayiş elətdirirəm. Hansı ki, əsirlikdə olan analarımızın göz yaşları və əsərimin adını da qoymuşam Çarəsiz Həyat. Bir ananın həqiqətən də çarəsiz həyat yaşamağa, yəni məcbur bir həyat tərzi yaşayır hal-hazırda. 28 il baxmayaraq ötüb, zaman keçib, onun körpəsi həmin vaxtlarda, həmin dönəmdə dünyaya gəlmişdirsə, baxın, 28 il keçibsə üstündən, hal-hazırda uşağın görün neçə yaşı var. Bu həqiqətən bir ağır mövzudur. Həqiqətən ağır bir mövzudur ona görə ki, öz torpağında bir insan əsir qalır və o torpaqda başqa bir millət üçün övlad dünyaya gətirir. Bu, həqiqətən mənə çox pis təsir edən bir mövzudur. Biz bu Xocalı faciəsini heç vaxt unutmaq istəməzdik. Bu kompozisiya neçə vaxta başa gəldi? Bu kompozisiya üzərində həqiqətən düşünmüşəm, ona görə ki, tam bir əhatə edeyim həmin o hadisələri. Ona görə ki, bilirsiniz necə, mən bu əsəri çəkməmişdən öncə əsrlərlə də, əsirlikdən qaçmış insanlarla da ünsiyyətdə olmuşam. Ona görə ki, o insanların həqiqətən həyat təcrübəsi, bilirsiniz necədir, insana ağır verir. Hal-hazırda yəni mən də yəni həyəcan keçirdirəm. Nəyə görə? Çünki o insanların şəxsiyyətlərini, ləyaqətlərini itirmiş insan kimi cəmiyyətdə yaşayırlar. Küçəyə insanlara baxmaq üçün çıxanda isə donmuş bir halda çıxaraq müşahidə edirlər həyatı. Sanki indiki cəmiyyətin insanları isə o insana bilirsiniz necə tamaşa eləyir, bilirsiniz necə diqqətlə baxır o insana, sanki əqlini itirmiş bir insan kimi. Amma yox, o əqlini itirməyib, o insanın şuuru var. Sadəcə yaşadıqları o insana həddindən artıq çox təsir eləyib. Mən indi hal-hazırda da yəni bu hadisələri hiss eləyirəm. Düzdür, mən həmin vaxtlarda balaca olsam da onu bizim ailəmiz bizə aşılayıb. Yəni, özüm Qarabağlı olmasam belə, bu vətənimdir, mən çox vətənimdir, bağlı bir insanım.
əməlli başlı dərinə getmişsiniz, tədqiqat aparmışsınız, elədir? Bəli, bəli, bəli. Bir də xanım, yaxın planlarınız? Necə? Yaxın planlarınız nədir? Yaxın planlarımız ümumiyyətlə ondan ibarətdir ki, davamlı olmasını istəyirəm. Sərgilərdə çıxış eləmək istəyirəm. Ümumiyyətlə, başqa bir mövzularda da çəkməyi düşünürəm. Bundan artıq ideyalarım da var. Vətənlə bağlı olsun, təbiətlə bağlı olsun. Ümumiyyətlə, vətənpərvər insan olduğum üçün vətən mövzusunda çox mənə həssas bir mövzudur. Çox sağ olun, Filan xanım. Sizə uğurlar. Sağ olun, çox sağ olun. Təşəkkür edirəm. Minnətdaram diqqətinizə görə.